Real televiziyasının Rusya bürosu efirdədir. Rusya Federasiyasının Ukraynada apardığı hərbi əməliyyatlar davam edir və hərbi əməliyyatlarla bağlı bu gündə Rusiyanın Müdafiə Nazirliyi bir sıra açıqlamalar yaydı. Həmin açıqlamalarla real tamaşaçılarını tanış etmək istərdim. Rusiya Müdafiə Nazirliyinin bugünkü açıqlamasında qeyd olunur ki, son sutka ərzində Ukraynanın Nikolay vilayətinin bir hissəsi Rusiya Silahlı Qüvvələrinin nəzarətinə keçib və artıq Rusiya Silahlı Qüvvələri Nikolay vilayətinin inzibati sərhədinə yaxınlaşıblar. Müdafiə Nazirliyinin digər açıqlamasında isə qeyd olunur ki, son sutka ərzində həmçinin Ukraynanın Xerson vilayətinin 36 kvadrat kilometr ərazisi də Rusiya Silahlı Qüvvələrinin nəzarətinə keçib. Rusiya Müdafiə Nazirliyinin digər açıqlamasında isə qeyd olunur ki, son sutka ərzində Rusiyanın hava hücumundan müdafiə sistemləri Ukrayna ordusuna məxsus bir Su-27 qırıcısını və həmçinin 6 pilotsuz uçuş aparatının da məhv edib. Bundan əlavə Müdafiə Nazirliyinin məlumatında o da qeyd olunur ki, hərbi əməliyyatlar başlayandan bu günə qədər Rusiya ordusu Ukraynanın 1796 pilotsuz uçuş aparatında məhv edib. Rusiya Müdafiə Nazirliyinin digər məlumatında isə bildirilir ki, son sutka ərzində Rusiya əməliyyat taktiki və ordu aviasiyası Ukrayna hərbiçilərinin döyüş sursatı və texnikası olan 7 anbara, həmçinin 4 yanacaq anbarına da zərbələr indirib. Bundan əlavə o da bildirilir ki, son sutka ərzində Rusiya ordusunun indirdiyi zərbələr nəticəsində Ukraynanın 12 komanda məntəqəsi də məhv edilib. Bu sahada çatdırmaq istədiklərim bunlardan ibarət idi. Realda qalın.